baş dərisi, bədəndə olan səpki və sızanaqlara qarşı naftalan yağı və müalicəvi ekstraktlarla zənginləşdirilmiş bionaftan sabunu xüsusi olaraq yaradılmışdır. Bionaftan sabunu dəri məsamələrini təmizləyir, piy vəzlərinin aktivliyini normaya salır. Antibakterial və iltihab əleyhinə təsir göstərərək sızanaq və səpkiləri aradan qaldırır. Bionaftanın şampun forması isə naftalan yağı və digər təbii ekstraktlarla zənginləşdirilərək saçların artıq yağlanmasının və tökülməsinin qarşısını alır. Bionaftan sabununu və şampununu apteklərdən əldə edə bilərsiniz. Hər gün səhər durub çimmək olar. Hər gün saç yağlanar. Qasım, nə məcburdur hər gün çimirsən? Alisa, keyfimdən eləyirəm. Bax da bu darağı, saçım tökülür. Hər gün də yağlanır. Məcbur çimməliyəm də. Qasım, saçları çimməkdən yox, çox güman ki, artıq yağlanmadan tökülür. Burada saçların heç bir günahı yoxdur. Yağı saçlar yox, dəridə yerləşən piy vəzləri ifraz edir. Alisa, sən də elə qəribə məlumatlar verirsən ki, İndi sən deyirsən ki, mən saçlarım piy vəzlərinə görə tökülür. Qasım, artıq yağ saç köklərini zəiflədir. Nəticədə saçların inkişafı dayanır və onlar tökülür. Səndə bədəndə sızanaqlarda olsa, heç təəccüblənmərəm. Alisa, sən bunu haradan bildin? Qasım, sızanaqların da əsas yaranma səbəblərindən biri piy vəzlərinin artıq ifrazıdır. Alisa, sən də mən həmişə dilxor edirsən, Qasım, səni heç keçəl təsəvvür etmək də olmur. Keçəl? İstəmirəm. Keçəl olmaq istəmirəm. Sənə elə bir şampun lazımdır ki, piy vəzlərinin fəaliyyətini azaltsın. Elə şampun var ki? Qasım, təbii ki var. Bionaftan şampunu həm saçlarının yağlanmasının, həm də tökülməsinin qarşısını alır. Bionaftan? Nə maraqlı adı var? Bəli, bionaftan naftalan yağı ilə müalicəvi bitki ekstraktlarının birləşməsidir. 37 dərəcədən yuxarı temperatur şəraitində bionaftanda olan naftalan yağı dəri səthinə rahat keçir, dəraltı nahiyədə qan dövranını yaxşılaşdırır. Piy vəzlərinin ifrazını azaldır, saçların yağlılığını götürür və tökülmənin qarşısını alır. Alisa, bionaftandan yəni adi şampun kimi istifadə edəcəm? Demək olar ki, eynidir, Qasım. Sadəcə köpükləndikdən sonra 2-3 dəqiqə gözləyib isti su ilə yumaq lazımdır. Alisa, bir sual verim sənə. Mən yayda çox tərləyirəm, bədənim də çox qaşınır. Bu şampunu bədənimə vursam olar? Qasım, bilirsən ki, dəridəki piy bakteriya və göbələk üçün qida mühitidir. Buna görə də sızanaqlar əmələ gəlir. Ancaq bunlarla mübarizə üçün spesifik bionaftan sabunu var. Bionaftanın sabunu da var. Bəli, Qasım, naftalan yağı və bitki ekstraktlarından ibarət bionaftan sabunu bədən dərisində ekzema, dermatitlər, sızanaqlar və digər dəri problemlərinin həlli üçün istifadə olunur. Bionaftan sabunu ilə üz və bədən dərisini yumaq olar. Alisa, olar ki, birini alıb hər ikisində istifadə edeyim. Qasım, sona qədər qulaq as. Bionaftan sabunu iltihab əleyhinə və antibakterial təsirə malikdir. Sabun köpüklənərək zədələnmiş nahiyəyə çəkilir və 2-3 dəqiqə gözlədikdən sonra yuyulur. Bionaftanla həm saç, həm də bədən dərisində qulluq etmək olar. Bəli, Qasım, saçların tökülməsi zamanı bionaftan şampun, bədəndə olan sızanaqlar zamanı bionaftan sabun istifadə etmək olar. Bionaftanla naftalanın gücünü indi başa düşdüm. Alisa, bu bionaftanı mənim üçün sifariş edəsən, əla olar. Bionaftanı aptekdən özün ala bilərsən. Məndən məlumat, səndən də almaq. Uh-huh.